Ударами авиации, ракетных войск и огнем. Son sutkada Rusya qoşunları Ukrayna ərazisinə 19 raket zərbəsi endirib. Ukraynanın hərbi hava qüvvələri 15 qanadlı raketi zərərsizləşdirib. Bundan əlavə Rusiya tərəfi Ukraynaya 17 aviasiya zərbəsi endirib. Reaktiv yayılım ateşi sistemlərindən 25 dəfə ateş açıb. Hücumlar nəticəsində mülki əhali, o cümlədən uşaqlar arasında itkilər var. Əsas səyləri isə Rusiya qoşunları Donetskdə 4 istiqamətdə hücumlara yönəldib. Son sutkada Ukrayna ordusu 40-dan çox hücumu dəf edib. Ən şiddətli döyüşlərin isə yenə Baxmut və Mariinka istiqamətində getdiyi bildirilir. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatları Milli Təhlükəsizlik Şurasının sözçüsü John Kirby Rusiya qoşunlarının Baxmutdakı hücumlarının dalına dirəndiyini və uğursuz olduğunu açıqlayıb. Onun sözlərinə görə son 5 ayda döyüşlər nəticəsində 20 min Rusiyalı hərbçi həyatını itirib, 80 mindən çoxu yaralanıb. Ölənlərin yarısı isə Wagner qrupunun döyüşçüləridir. Kirby Amerika Birləşmiş Ştatlarının tezliklə Kiyevə daha bir yardım paketi elan edəcəyini də açıqlayıb. Onun sözlərinə görə Birləşmiş Ştatlar Ukraynalıların əks hücum əməliyyatına başlamaq üçün istədikləri hərbi yardımın demək olar ki 100%-ni təmin edir. Almanya kansleri Olaf Scholz isə avqustda Berlin'in Kiyevə Gepard özü yeriyən artilleriya qrupları üçün sursat yollayacağını açıqlayıb. Hazırda istehsal tənzimlənir, lakin bu bir qədər vaxt aparacaq, deyə Scholz bildirib. Kansler vurgulayıb ki, Ukrayna Rusiya ərazisini ateşə tutmaq üçün Almanya tərəfindən verilən silahlardan istifadə etməməlidir. O, eyni tələblərin Ukraynanı silahla təmin edən digər qərb dövlətləri tərəfindən də səsləndirildiyini qeyd edib. Scholz'un sözlərinə görə Kiyevə bütün lazımi yardım göstərilməsi ilə yanaşı, Rusiya ilə NATO arasında müharibənin qarşısını almaq üçün də hər şey edilməlidir. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər.